A95 premium markalı benzinin Azərbaycana idxal qiymətinin artması ilə əlaqədar olaraq bu gün səhər saat 8:00-dən etibarən bütün yanacaq doldurma məntəqələrində 1 manat 40 qəpiyə satılan benzin 1 manat 45 qəpiyə satılmağa başlanılıb. Bunu açıqlamasında SOCAR Petroleum qapalı səhmdar cəmiyyətinin mətbuat katibi Üzeyir Həbibbəyli bildirib. Onun sözlərinə görə buna səbəb Bu marka benzinin istehsalçı ölkədə bahalaşmasıdır. Qeyd edək ki, Azərbaycan Aİ 95 premium markalı benzini əsasən Rumıniyadan idxal edir. Digər yanacaq markalarının satışı köhnə qiymətlərlə davam etdiriləcəyi deyilib. Xatırladaq ki, sonuncu dəfə Aİ 95 premium markalı benzinin qiyməti 15 qəpi artaraq 1 manat 40 qəpi olmuşdu.